Hey cemaat, təmiz yatmaq budur, bax, buna bak, 3 kilo bir manat, vaxt vardı bunu, millet yazıq neynəsin, 7 manata yalvardılar, satmırdılar, buna bak, sən Allah, buna bak, araxısa bak, sən Allah, buna bak, 2 manata, buna bak, vaxt vardı bunu, 5-6 manata yalvarırdılar, satmırdılar, buna bak, deyə burnunuzdan gəlsin, indi ala, qazandınız mart ayı. Buna bak, buna bak, sən Allah. İdeyə bak, 2 manata. Elə bir ki, cıvvə çox yox ha. 3 manat qoy, gəl jirini buradan bazarıq elə get. Buna bak. Ölün canı bıçısın. Özümü deyirəm, ey özüm almışam qalıb əlimdə. Buna bak, sən Allah. Mən neyiniyim, nətər eləyim. Ailəni necə saxlayaq? 3 kiloy bir manat. Elə bir ki, kartuşka satırıq. Buna bak.